tikmişəm. Həyəti saxlamışam. Dəniz qumunu gətirib tökmüşəm. Bircə dənə qalıb baseyn yetişmək. O da sizin boynunuza dostlar. Da nə istəyirsiniz? Zaqarım hazırda qumumuz da var dostlar. Ev də çox gözəl evdir, yeri də çox ideal bir yerdədir. 4 otaqdan ibarətdir dostlar. Həyətinə rahat 2 maşın yerləşir. Qoşadaşdan ibarətdir. İlk öncə tanış olduğumuz belə bir girişdir. Girişdə bu hissədə yerləşir geniş bir mətbəx hissəsi. Mətbəxdə də çox genişdir, çox genişdir həqiqətən də. Bu hissədə yerləşir sanitar qovşaq hissəsi. Belə bir yataq otağı. İkinci bir yataq otağı. Dostlar, üçüncü bir yataq otağı. Və geniş bir zal mövcuddur. Və qiymət. Qiyməti dostlar, ekranda qeyd eləyəcəm. Siz də bu gözəl evə, baseyniyə tikməyə, maya qoymağa dəyər yoxsa dəyməz?